Özbaşınalık bir de özbaşınalık. Başka burada ben bir yani problem esas budur bak. Yok, siz gefnamen udumuşuz mu? O sigorta pulunun ödenilmesini. Ha. Ha. Bak onu ne zaman udumuşuz, ne zamandan beri? 3-4 aydı da. 3-4 aydı da hala hamımız bir yerde bu işe hallediyor. 3-4 aydı ama apelasyada verir. Apelasyanda udumuşuz. Apelasyanda udumuşuz. Her şeyi derim. Apelasyon mehkemesinde udumuşuz. Her şeyi de. Yani hamısı da apelasyonla verirler bizi. İddia edirler. Başım çıkıyor ne iddiası edilir. Ama gene de onunla da icrada 3-4 aydı icrada olduğuna göre biz pullarımızı alabilmirik. Sonra ek sağda gəlib balım sadır olmalı. Bunu məhkəmə qərar çıxardırsa, əgər deməli bunu əməl eləmirlərsə bu məhkəmə nəyə lazımdır? Sizə konkret olaraq nə deyilir? Yani əməl edilməmək. Gözləyin. Bizdən pul ayırmayın. Pul ayırmayıblar. Sərəncam vermir. Pul var. Gene de prezidentimiz istifadə edirlər. Prezidentimiz bilirəm ki onu bilsə heç vaxt belə şey eləməz. Mən Qiyasbəyli Teymur Zakirov, 2-ci qrup Qarabağ əliyəm. Mənim apellyasiyadan da qətnaməm verir. Mən özləri sığorta vermişlər. 3-4 aydır biz 1 ildir məhkəmələrdəyik. Xəstə adamlarıq. Sonra bizim bu kupçamız yoxdur. Özümüz məsələn hərə bir rayondan, biri Xətay rayonundan gəlib, biri Nəsimi rayonundan gəlib. Biri başqa rayonlardan gəlib. Bizim xəstə adamı, mən buradan Xətay rayonuna getməliyəm, kombinata. Ora gedib müalicəmə görə ora getməliyəm, dərmanlarıma görə. Ayaqlarım şikəstdi mənim. Yəni demək istəyirəm ki, kupça versə Qaradağ rayonuna köçsək, burada rahatdır da gedib bir astanovka. Yaxın yerə yəni. Yaxın yerə, kanyaşına. Mən burada propiska döyəm, mən burada uçotda döyəm. Havada. Mən havadayım. Qaradağ rayonu icra hakimiyyətində vətən müharibəsi əhliləri və şəhid əhliləri. Cənab başçının məlumatı oldu, göndərdi məni ki, oradakı məsələni bir aydına gətirilsin. Buradakı məsələ yerli icra hakimiyyəti orqanına bağlı məsələ deyil. Buradakı məsələ indi bizim şəhid ailələrində, qazilərimizin də bizim gözümüzdə yeri var. Buradakı məsələ bu birinci vətən müharibəsində şəhid olmuş və sağlamlığını itirmiş hərbi qulluqçuların sığorta məsələsidir. Hansı ki, bununla bağlı indi Nazirlər Kabinetinə hər hansı bir qərar verilməyib, mənim o barədə məlumatım yoxdur. Amma bildiyiniz kimi, Cənab Prezidentin göstərişi əsasında müəyyən müddət birinci vətən müharibəsində şəhid olmuş ailələrin sığorta pulları ödənildi. 11 min manat nəzərdə tutulmuş sığorta pulları ödənildi. İndi hansı səbəblərdən bunlar sığorta pullarını almayıblar? Onları aydınlaşdırmaqla bağlı gəlmişəm ki, biz də bu barədə yuxarı instansiyalar qarşısında bir vəsadət qaldırıq. Onunla bağlı. Çünki gündə əyərləri hansısa məmurun hansısa məmurun qanında bir qarışıqlığı yoxdursa, bizim kimi insanları incitməz. Bugün sırf prezidenti bizimlə üzbəüz qoydular ki, prezident sərəncam verməlidir, əgər məhkəmə qərarı olar. Mən dekabrın 6-da məhkəməm qüvvəyəmdir. Mən ondan əvvəl də mənim məhkəməm olub, nə mənədə? Mən müalicəm üçün pul götürmüşəm, əməliyyat olmuşam, dollarla bağlı qalxmışdı. Mən ondan 1400 manat pensiyamdan sonra tutdular məhkəmə qərarına. Necə olur, o qərarı icra edə bilirsiniz, icra şöbəsi. İndi bugünkü gündə dekabr ayının 6-da mənim qərarımı qüvvəyə bilib, icra eləmirsiniz. Bax, bunu əsaslandıran bir insan olsun ki, desin ki, bunu mənada. Hansı əsaslandır ki, bizim bu sığorta pulundan verilməməli. Neçə Qarabağ qazisi sığorta pulunu ala bilməyib indiyə qədər? Bax, siz bugünkü gündə onun cüzü hissəsi alır, demək olar. 97-ci il avqustdan yüksək olanlardan çox cüzü hissəsi alır bu sığorta pulunu. Şəxsən 94-cü ildən qaziyəm. 5 ildə karantin sürəti yaşamışam ki, mənim həyatımdan təhlükə olsun, əməliyyata izin verəsən bağlı. Ona görə mən heç bir ilə 3 il müddətində məhkəmə sual verdim, nəyə alındım? Mən bu əsasla, mənim də qərarım var, məhkəmə həkimlərin ekspertizasının rəyi var ki, sən təhlükəlidir, ona görə. Mən onu 5 il heç yerə çıxmamışam, hətta 6 il. Onunla bağlı mən 3 il müddətində onu necə ala bilərdim? Mən ondan birinci yadımda, mən öz səhətimi aydınlamışam, canım ki, heç olmaz, mən müalicə alım, yaşaya bilirəm. Onunla maraqlanmışam, sığortanla maraqlanmamışam. Amma müəyyən vaxtdan sonra bir sığorta verilməlidir. Mən müraciət edim dəfələrlə. Əvvəlcə vermişdilər Binəyə Qədərlər Məhkəməsinə, sənəti aldılar, bir dəfə tanışıq oldu, sonra yenə saxladılar. Sonra verdilər Nəsimi Rayon Məhkəməsinə. Nəsimi Rayon Məhkəməsinə sual verilir, deyim bəs bu əsasla mən məhkəməyə müraciət edəməmişəm və ya ala bilməmişəm. Xəstəliklə bağlı. Amma bu gün dekabr ayının 6-da mənim məhkəməm qərarı, məhkəmə qərarı qüvvəyəmdir. Nəsimi Rayon Məhkəməsinin qərarı qüvvəyəmdir. O gündən bu günə kimi əvvəl Şakir müəllim, Bahadurov Şakir, sonra İlham Həsənov, Binəyə Qədərlər İcra Şöbəsinin rəisi. Bugünkü gündə də bax, Fikrət Məmmədovun qəbulundan kimi olmuşam.
baş icra edəsinin rəisinə tapşırıq verdi mənim yanımda qəbul olan vaxtlarda. Yaxın müddətdə olacaq. Yaxın müddətdə olacaq. Bəli, amma fevral ayında olur bu söhbət. Fevral ayında. Amma fevral ayından bu günə kimi heç bir nəticə yoxdur. Hətta Fevzə başına məktub göndərmişəm. Orada mənə yazdılar ki, deməsə mən məktubunda göstərmişəm ki, qəbul olmaz onlayn şəkildə, internetlə. Göstərmişəm ki, Ədliyyə Nazirinin göstərişinə əsas olan. Ora bunu tapşırıq verilib, hətta Ədliyyə Nazirinin göstərişində həyata keçirmirlər. Bu da Ədliyyə Nazirinin bir növ özündən də şikayətlidir kimi ki, onun qərarını qəbul edəmirlər. Prezident aparatının hüquq şöbəsi var. Fuad müəllimin. Fuad Əsər, onun köməkçisinə Ceyhun müəllimlə əlaqə saxlamaq istədim dəfələrlə. Elə gün olub ki, bir gündə 4 dəfə yığmışam. Telefonlara cavab verməyib. Axır qəbul şöbəsini, məktublar qəbul şöbəsindən danışıram. Deyir ki, o bizim saatində deyil, biz orası baxaq. Amma nömrəni vermişdən ona özləri. Dəfələrlə zəng edim ki, hüquq şöbəsində nəzarət prezidentə qarşı bir şey. Prezidentə qarşı təxribatı hazırlayan bu məmurlardır ki, bizi onların prezidentə qarşı qoyacaq. Mən də prezidentə müraciət edirəm ki, deyə müraciət edirəm ki, cənab prezident, baxın. Evlərinizi kupu çalanı kim verməlidir? Hansı orqan verməlidir? Ədliyyə Nazirliyi Məmmədov. Bilmirəm valla. Qalmış ki belə. Bilmirik, qalmış ki belə. Kim verir bəs buradan evləri sizə? Səmək mühəllis olsun, müdafiə nazir. Kupu çalanla bağlı nə deyirlər? Valla heç nə, qalmış ki da gözləyirik. Gözləyirik. Nə vaxt verilir sizə evlər? Var burada 2017 köçən var, 2018-də, 2019-da veriblər. Hissə isə də yavaş yavaş. Biz ondan da əsasən də qalmışıq da belə oturmuşuq. Gözləyirik nə vaxt olacaq. Bir maraqlanmaq istəyirik deyə gözləyin. Belə də konkret deyən bir söz yoxdur.